Deməli, Tərtər, Bərdə, Ağcabədi, Beyləqara. İki ödəniş verməli, 3500, burada 12500 manat verəcəkləri var. Yəni 3 aydır, yəni 1 milyon tələb olar. Mənim də işçilərim var, 8 nəfər işçim var. 8 nəfər işçi mən yəni evdə oturmağa qoymurlar. Xahiş edirəm, mənə bizim pullarımızı ödəyirsiniz. Siz hansı tarixdən orada işləyirsiniz? Biz işləmişik orada sentyabr ayının 20-si ilə. Tərtərdə nə qədər ödəniş olunub? 3500 manat ödəniş olunub. Qalan elə bir ki 13500 manat elə bir ki verəcəklər var. Bəs ümumi məbləğ nə qədər danışılıb? 16 ümumi məbləğ 16 mindir. Elə 3500 ödənilib, 12 daha bu məsələ 12500 manat ödəyəcəklər. Siz usta olaraq? Mən usta. Hansı tikinti şirkətidir? Şəms firmasıdır. Harda yerləşir? Şəms firması bilərəm. Bakıda işləmişsiniz, rayonda? Rayonda işləmişsiniz. Mən işləmişəm Tərtər, Ağcabədi, Beyləqan. Bərdən Ağcabədi, göstərir rayonu. Marbadan dağılış evlərdə. Şəhid ailələrinə getirənlərə ev tikmişik sevinə sevinə. Pulumuzu vermirlər axırda. İlişib biraz pulumuz qalır, vermirlər. Neçə ad göstərib vermirlər? Elə bir iləcəyib elə deyək. Verəcəyik, elə belə də qalır. Hansı tikili şirkətlərindən işləyirsiniz? Biz ustayıq. Zəhmət çəkmişik, işləmişik. Başqa heç nə. Sadəcə Şəms MMC-dir. Nə mən bilmərəm. Şəms, Şəms MMC-dir. Bəli. O dərinliyi. Mən ustayam, fəhlə. Fəhlə kimi də 4 rayonda 240 min borcumuz var. 240 min borcumuz var. Şirkət fəhlərlə müraciət eləmişik. Heç bir şeyə baxmırlar, maraqlanırlar. İstirənlər, çəkilir, gənə də maraqlanmıyorlar. Biz xaiş edirik, burada yığışmaqla məqsədimiz odur ki, xaiş edirik, onlardan bizim səsimizə səs verir. Bizim problemimizlə maraqlansınlar, bizə kömək olsun. İstədiyimiz bir evə ayrılan məbləğ nə qədər? 2 otaqlı mənzillərə 30 min, 3 otaqlı mənzillərə 33 min manat pul ayrılır. O da heç bir xərc ödəmir. Siz əmək haqqınızı nə vaxt ala bilər? Əmək haqqımızı 5 ayda əmək haqqı ala bilər. Biz ümumiyyətlə maaş kartı görməmişik. Bizlərə maaş kartı verilmir. Vergidən yayınıblar. Vergidən yayınıblar. Onlar bizə maaş kartı vermir. Kart çıxardığı aksiyalar onların özündə olur. Bizdə heç bir maaş kartı yox. Bizdə olan məlumatı üçün keçən dəfə çıxışlarda da qeyd etdiniz ki, ümumi məbləğ 94 min manat bir evə. Bəli, bizim bildiyimizə görə 94 min manat bir evə pul ayrılıb. Amma bizə 30 min, 33 min pul verilir. O da tam olaraq ödənilir. Və onların verdiyi məbləğdə heç bir şey ödəmir. Yəni gəlsinlər, nümayəndəsini göndərsinlər, çəkilsin, araşdırsınlar, baxsınlar. İndi tələbiniz nədir? Bizim tələbimiz odur ki, xahiş edirik. Adiyyatı qurumlar bizə kömək eləsin. Bu məsələ araşdırsın. Bizi borcun içində boğuluruq. Əhali bizim yaxamızdan yaxşıdır. Borciyələr bizdən yaxşıdır. Bir xahiş edirəm, bunu araşdırsınlar, bizə kömək eləsin. Bir müddət öncə Tərtərdə yığışmışdınız. Ondan sonra bir xeyir oldu mu? Heç bir xeyir olmayıb. Heç kim bizim dərdimizdən maraqlanmır. Kimə də deyirik, deyir dərdinizə hara deyirsiniz, deyin bizdir. Kimə yaxınlaşırıq, o sizə gedirik, qəbul eləmirlər, baxmırlar, maraqlanmırlar heç. Bəs evlər tamamlanıb, tikilib? Evlər tam tikilməyib. Ümumilikdə bir 15-20 yaxın 4 ayında o 80 evdən. 15-20-yə yaxın evlərdə sayan işlərimiz qalıb da, o da maddiyyat tələb eləyir, yoxmuz eləyə bilmir. Onlar da şəhid ailələrdə də yaxşılar bizim yaxşılarımız. Biz sizi tanıyırıq. Siz gəlmişsiniz də burasınız. Mənim başqa olunsun evləri. Başa sıra bilmək 30 minlə 30 minlə yana başa vura bilmədiniz. Sonuna qədər də yani ayrıca olunca dövlətimizdən qalacaq edilir. Qaçılsın 5 ilə qanunlar, kürsün kürsün. Mən doğrudur, bütün iş görmüş. Hamısı orada göz qabağında. Kim seçim? Neçə aydır bu problemi yaşayacak? 8 aydır. Ama bundan əvvəl problem yaşanıb. Öyle bize deyirler gözlüğün yaxşı olacak, marahat olacak, ne hesablanan hamısını. Komisyaları gelir ama hepsi yok deyirler. Siz bir günlə hesablanan yüzde bu kadar yaşayacak. Bəli, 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 bəli. Hakikaten 140 bin lə biz veren sebebə sahibizdir. Bəli, bəli, bəli. Şəxslərin evləri qalıb, ustaların pulları qalıb hamısı. Hamısı da tutup bizi silin. İkinci materiallarda, ikinci çatdırılmaqda yani. Yani siz götürdünüz? Bəli, bəli. Onlar da göndərirlər, biz də çatışmayalım, biz də alırdıq. Deyirlər, öz vəsaitimizdən eləyəm, biz sizə yanı ki, haqqıda verək. Siz ümumiyyətlə bu Şəms şirkətini harada görürsünüz? Şəms şirkətini, elə biz də müraciət edirlər, biz öyle bir çox getiriyoruz.
sonra qaytardı biz. Şəms şirkəti özəl şirkətidir. Yaradıblar özəl hallarında. Və bizə deyirlər ki, Şəms şirkətinə qeyd almışıq sizi. Orada işləyirsiniz yəni. Elə ki. Şəms şirkətinin fəaliyyəti nədir? Nə işləməsi? Tikinti ilə məşğul. Tikinti ilə məşğul. Siz sadəcə bir tərəfdə. Adınızı soyadınızı deyin. Oliver Ruslan Səbranov. Ama şirket o size pulu tam ödenir. Bəli, tam ödenir. Siz de borcdan hazırlamışsınız evleri. Müharibə dövrünə düşdü. Hər şey qalxdı siz bildiyiniz kimi daha yaxşı yaşayır. Yəni o maddi da çatmadı da yəni. Maddi özümüzdən də bu təcrübəmizi belə ustalara borcluyuq. Yəni onun indi 200 qat qalır. Siz nə işləyirsiniz orada? İş icra. İş icra. Beyin ağanda bəli. Şeyin aləyədə Quliyev Ruslan Səbranov. Yəni şəhid ailələrdə düşünürlər bizim sizləri, biz sizi tanıyırıq. Bəli, onlar da şikayət edirlər, şikayətlərdə baxmaq yoxdur. Siparişi hansı dövlət qurumu verib onlara? Şəmsə ya sizə? Bu nazik bir yerdir. Hansı nazik? İsmail Bey. Aha, nə səsəm var? Bəli, bəli. Onlar işlər bildiyin halda onları yerləşdirəcəyik. 2700 manat alacaqlar. Mən orada avoşu görmüşəm. Maliyyatda, İspan, Ford, belə şey. Müstəqil işləmişsiniz. Neçə aydır orada işləyirdiniz? Arası 6 ay işləmişəm. Müqaviləniz var idi? Müqaviləsi işləyirdiniz. Ustalara hardan müqavilə verirdiniz? Bəli. Şəms şirkəti ilə. Raksu görürsən sən. Gəl buradan çıx. Yəni hal-hazırda gəlmişik bizdə. Siz amma Şəms şirkətini heç bir nümayəndəsini görməmişsiniz. Sadəcə olaraq icraçılar işləmişsiniz. Bəli, icraçılar. Bu icraçılar nə deyirlər? Bəli. Nə deyirlər verilməməkdə? Valla deyirlər, pul keçməyib. 3 aydır, yəni get gəl. Deyir, yoxdur. Yəni tək mənə deyil, bir neçə şəxslərə, tikinti materiallarına, hər yerə beton zavoda, hər yerə borcları var. Yəni mən... Adı, siz kimdən görüşdürmək istəyirsiniz? 100 dolar, üstəyəm. Mən orada bir... Bəli. Bu İsmail Bey, Nazirliyin əməkdaşı olduğunu hardan bilirsiniz? Nədir? Hardan bilirsiniz ki, həm də Nazirliyin əməkdaşı? Bana bizi elə təqdim olunur. Hə, sizə o cəqdim. Siz onların müqavilələrini görmüşsünüz, hazırın yazılı şəkildə ki, hərəkət onlar Şəms şirkətidir. Bəli, bəli. İndi siz bura gəlməkdə kimlə görüşmək istəyirsiniz? Yeni deyəcəksə qəbul etsinlər nazirliyini də sözümüzə deyə görə əgər düzgündürsə, sizdən Allah ki, bizi araşdırsınlar, bəli. Şəhər şirkəti sizlə müqavilə bağlayıb, mühürlü imzalar. Bəli, bəli, bəli. Adlarımız da var idi orada, hamısını eşitdi, deyəcəklər deyirdi, yəni ayrılmış hamısına. Sonuncu dəfə nə vaxt əlaqə saxlamışsınız, nə deyirlər bunlar? İndi biz gündə, bugün, günə sabahə, hər şey, hər şey, telefondan da cavab vermirlər. Ödənişlər hansı şəkildə edilib sizə? Nağd verilib, yoxsa kartla, ya nə bilim, hesaba? Yox, nağd verilib.